Derse geciken uşağ dengi nefes kaçırdı. Kapını sakit döyüb geç kalmışam söyledi. Gir içeri keçeyler, çıxar kitap defterin. Müellime baktı, sustu. Sustu, dinmedi. Yazacaksınız siz bugün ailenizin fertlerin. Müellim uca sesle bu haqda da inşamaz. Yazın, özü etrafı necə nəfərdir aile? Nə iş görür ananız? Nə iş görür atanız? Çıxarın vərəkləri hazırlanın yazmağa. Uşaq heç nə etməyib, başını əyib durmuşdu. Onun bu susqunluğu, belə səssiz durmağı hiss olunur. Sinifdə hər bir kəsi yormuşdu. Müəllim hirsli-hirsli, özünü xəstə göstərmə. Sən məni yox, yalana yaşı çatanı aldat. Tərbiyəsiz, böyüksüz, ay səni axmaq səfək. Get sən öz ananı, həm də atanı aldat. Uşaq susub dururdu, gözündən yaş axırdı. O axı bilmirdi ki, ailə fərdi kimlərdir. O axı bilmirdi ki, analar nə işləyir. Ataların evində gördüyü iş bəs nədir? Müəllim axı necə belə vicdansız idi? Tənqid, ağır təhqirlər, eşitmədiyi sözlər. Axı deyirdi ona uşaq haqda hər şeyi. Zülüm-zülüm ağlayan məhsum günahsız gözlər. Qalx ayağa qışqırdı. Rədd ol, çıx get sinifdən. Atan ananı çağır, girmə mənim dərsimə. Gəlsin deyəcəm, bala, bu nə uşaqdır axı? Verin xarabanızda uşağınıza tərbiyə. Uşaq qalxıb ayağa. Dedi, yoxdur heç kimi. Atam şəhiddir mənim. Vaxtsız köçdü dünyadan. Keçən il xərçəng oldu, yoxluğuna dözməyib, ardınca köçsü getdi. Bu dünyadan gənc ana. Kaş atam sağ olaydı. Kaş anam sağ olaydı. Bütün uşaqlar kimi aldadardım mən sizi. Ən pis şeydi dünyada, atam anam var deyib. Bütün günü aldatmaq, inandırmaq özünü. Sinif sustu. Müəllim utandı öz-özündən. Səhər uşaq ölmüşdü, qıyaraq öz canına. Cibindəki kağızda yazılmışdı. Mən inşa, yazmaq üçün gedirəm öz aləmin yanına.